Şəhid Mahir Xələfli Vətən müharibəsinin ilk şəhidlərindən olan Mahir Murovdağ istiqamətində gedən döyüşlərdə düşmənə qan uddurub. Əslən, Qubadlı rayonundan olan iqidimiz 18 yaşında ən uca zirvə olan şəhidlik zirvəsinə ucalıb. 25-i axırıncı günü saat 11-in yaşı mənə zəng elədi. Tanışdı, əlfəri yaxşı, yemək, işməyimiz, hər bir şey yaxşıdır. 27-si saat 9-da məlumat gəldi ki, yaralanıb. Get, çağırdı bizi hərbisiyə. Getdik, dedilər ki, yox, hələ çox gedin evə gətirəcəyik. 27-də Sumqayıt ilk şəhid o gəldi. Biz Qubadlı rayonun Qiyaslı kəndindənik. Sağ olsun ki, prezidentimiz də biz gedə bilmədiyimiz 30 illik torpaqlarımıza az müddətdə hamısı gedirik. Gəliş olacaq, yaxşı olacaq. İndi 30 illik gedə bilmirdik. İndi gedib gələcəyik. 30 illikdə torpaqlarımız ermənilərdə idi. Mahir hər kəsin sevimlisi olub. Vətənpərvər ruhda böyüyən qəhrəmanımız hələ kiçik yaşlarında hərbiyə böyük maraq olub. Heç nədən çəkinməyən, sözün deyən uşaq idi. Mahir yaşından çox qabağa böyümüşdü. Hər iş əlindən gəlirdi. O iş yox idi ki, əlindən gəlməsin. Bir-iki dəfə varikamata çağırdılar Mahiri. Əskəriyə getməlidir də, vəsiqə gəlmişdi. İki dəfə getdi, gəldi, getdi, gəldi. Dedim, amma deyəsən, elə avtobusa minib özüm gedəcəm. Həmişə bu sözü deyirdi. Deyir də, bunlar niyə aparmırlar əmə? Deyirim, ana qurban, vaxtı var da, aparacaqlar. Nəsə getdi, iyulun 9-u əskəriyə getdi. 2 ay Gəncədə oldu, sonra 13-ü Daşkəsənə getdi, Xoşbulaq kəndində oldu. Ondan sonra 26-sı da, 27-si keçən günü bunları qaldırdılar şeyə, Murova. Murova döyüşə getdi. Danışırdı, həmişə zəng eləyirdi. Ana, narahat olma, özünə müqayət ol, mən yaxşıyam. Həmişə razılıq eləyirdim, amma Allah haqqı, hər bir yeməyimiz, yaxşı geyimlər veriblər bizə, həqiqə çox razılıq eləyirdi. Mən də sevinirdim, deyirim, amma qurban, lap yaxşı. Bizi elə rahatlamışdı, bizi elə rahat belə arxan eləmişdi ki, sevinirdim. Deyirim, ay Allah, sənə çox şükür. Nə yaxşı balamın yeri yaxşıdır. Uşaqlar, orada hərbidə uşaqları, dostlar hamısı deyir ki, Mahir Mərdanın uşağı idi, Mərdanın oğlanı idi Mahir. Biz deyir, hələ də deyir, inanmırıq ki, Mahir düşmənə can verib, Allah haqqı. Deyir, inanmırıq deyir. Biz deyir, deyirdi ki, kimlədən nə olsa Mahir özün hər şeydən çıxardandır. Belə qorxan uşaq döyürdü, deyərdin ki, filan yerə gedək. Məsələn, bilərdi ya, orada nəsə onu gözləyir, ha, ya öləcəklər, gedirdi. Qorxu deyilən şey yox idi bu uşaqda. İdmana gelibdi, kim boksa gelibdi, qaydasız döyüşə gelibdi. Atası həmişə deyirdi ki, Mahir əskəriyə gedəndə uca torpaqlar alınacaq. İndi atasına deyirəm ki, gördüyü muxtar, Mahir torpağımızı aldı, Qubadlını aldı, bütün işğaldan, o işğalda qalmış torpaqlarımızı. Mahir aldı. Sən deyirdin ki, Mahir əskəriyə gedəndə o cür müharibə qutaracaq. Amma Mahir aldı torpağı. Hə, deyir, hə, düz deyirsən. İndi baxır, Allah prezidentimizin canı sağ eləsin. Allah vətənimiz sağ olsun. Balalarımız torpaq uğrunda gedibdir. Biz başımızı dik tutmalıyıq. Bizim fəxr edirəm ki, mən Mahirin anasıyım. Bugün torpaqlarımız azaddır. Prezident İlham Əliyevin uzaq görən və qətiyyətli siyasəti nəticəsində Qarabağımız işğaldan azad edilib. Şəhidlərin qanı hesabına, canı hesabına o torpaqlarımız işğaldan azad olubdur. Biz minnətdarıq prezidentimizə, Ali Baş Komandana. Bu gündə onun nə tapşırığı olsa, onun ətrafında sıx birləşmişik və birləşməyə də hazırıq. Yəni, həmişə hazırıq, biz müharibəyə hazırıq, vətən bizimdir. O torpaqları bizim şəhidlərimiz alıbdır, vətən bizimdir, Azərbaycan bizimdir, Qarabağ bizimdir. Biz həmişə hazırıq döyüşə, döyüşkən insanlarıq biz. Bu bizim üçün birinci hadisə deyil. Biz o vaxtda o mənfur düşmanlarımızla yola getmirdik. Hasan Razı rastlaşırdı, olanlarına dığa deyirdik. Qocalarına Martin deyirdi, analarına Harsın deyirdik. Yəni ermənilərin ləqəbi var bizim tariximizdə. Muxtarın da babası, bax, Muxtar, o ana babamın adı Xələfov Muxtarıdır. O indi qoymuşdu boğuluna, bunun da oğlu getdi, şəhid oldu. Şəhidimizin yaşadığı məhəllədə onun əziz xatirəsinə barilyef yaradılıb.
Siz bizim gurur yerimizsiniz. Allah rəhmət eləsin. Kuraman Aydın kızı Şəmistan Fikirətli, Elbrus İsmailov, Dünya TV.